Bakıda quldurluq yolu ilə avtomobil ələ keçirməkdə şübhəli bilinən şəxslər saxlanılıblar. Yanvar ayının 27-sində gecə saatlarında Yasamal rayonunda 2 nəfər naməlum şəxs Bakı şəhər sakini Xəqani Səfərovun baş nahiyəsindən vurmaqla taksi kimi idarə etdiyi avtomobilin ələ keçirməsi ilə bağlı 102 zəng mərkəzinə müraciət daxil olub. Daxil olan müraciət əsasında Bakı şəhər baş polis idarəsi, cinayət axtarış idarəsi, təhlükəsiz şəhər xidməti, Yasamal rayon polis idarəsi və 29-cu polis şöbəsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən əməli törətməkdə şübhəli bilinən Siyəzən rayon sakinləri, əvvəllər məhkum olunmuş Tehran Güləliyev və yetkinlik yaşına çatmayan Paşayev gecə saatlarında avtomobillə birlikdə saxlanılıblar. Onlar ifadələrində törətdikləri cinayət əməlini etiraf ediblər. Taksiyə minmişik, gedmişik. Kişilə biraz nəsə şey oldu da aramızda. Məhzəsində birdən-birə oldu da. Düşdüm, kişiyə vurdu. Sonra oturdu maşına, qaçdım. Sevzdən qayıtdım, gəldim ki, maşın açar məndə idi. Sonra sənə də maşın məndə idi, bizdə idi. Maşını qıraq aparmaq fikrimiz vardı ki, ya başqa gedib qoyaq. O da alınmadı da, yəni maşına mindi, akkumulatorum xoddadı, xoddanmadı. Gəldə tutdular bizi. Faktla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 181.2.1-ci maddəsilə cinayət işi başlanılan icraata qəbul edilmiş. Baş vermiş cinayət hadisəsini törətməkdə şübhəli olan Mehrəliyev Tehran Ehramoğlu və Paşayev Zahir Elşadoğlu tərəfimizdən şübhəli şəxs qismində saxlanılmışdır. Faktla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində şübhəli şəxslər ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.